Neftçalada narkokuryer saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan RTV-yə verilən məlumata görə, Neftçala rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən tədbirlərlə Qəbələ rayon sakini Dəyanət Mirzəyev saxlanılıb. Ondan 1 kiloqramdan artıq tiryək və heroin aşkarlanıb. Araşdırmalar zamanı Dəyanət Mirzəyevin maddi gəlir qarşılığında narkokuryerlik etdiyi müəyyən edilib. Faktla bağlı Neftçala rayon polis şöbəsinin istintaq bölməsində cinayət işi başlanılıb. Saxlanılan şəxs barəsində həbs qəti imkan tədbiri seçilib. Araşdırmalar davam etdirilir.